Heydər Əliyev mərkəzində Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Xəmsən Milli İntellektual Oyunu üzrə gənclər arasında 10-cu Azərbaycan Çempionatının şəhər seçim turu keçirilib. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbiri giriş sözü ilə açan Baş İdarənin rəis əvəzi Mübariz Bəşirov intellektual oyunun gənclərin dünya görüşünü, intellektual səviyyəsini, zehni inkişafını stimullaşdırmaq, onlar arasında bilik və elmin nüfuzunu artırmaq, asudə vaxtlarını səmərəli təşkil etmək məqsədi ilə keçirildiyini bildirdi. Həmçinin 1-ci, 4-cü yerin qalibləri Abşeron zona mərhələsində iştirak edəcəklərini qeyd etdi. Bildirildi ki, 11 aprel prezident seçkilərində Sumqayıt gənclərinin fəallığı özünü göstərib, bu ölkə rəhbərinin apardığı uğurlu dövlət siyasətinə, dövlətinə və millətinə sədaqətdir. Natiq çıxışında Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 15 sentyabr 2017-ci il tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramının icrasından danışıb. Mübariz Bəşirov bildirib ki, gənclərin inkişafı, onların dünya görüşünün artırılması, beynəlxalq arenaya inteqrasiyası dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Belə sənədlərin qəbulu və icrası həmişə gənclərin inkişafına böyük töhfə verib. Azərbaycanda gənclərin inkişafı istiqamətində qanunlar, inkişaf strategiyası və dövlət proqramları var. Çıxışda həmçinin Gənclər və İdman Nazirliyinin, o cümlədən şəhər rəhbərliyinin gənclərə göstərilən diqqət və qayğıdan geniş söhbət açılıb. O da bildirildi ki, bu kimi yarışlar gənclərin intellektini daha da möhkəmləndirir. Elə bu səbəbdən də Sumqayıt gəncləri Azərbaycan çempionu adına layiq görülüb. Çıxışdan sonra yarışa start verilib. Yarışmada şəhərin müxtəlif sahələrini əhatə edən 12 komanda iştirak edib. Gərgin və maraqlı şəraitdə keçən bilik yarışının sonunda qaliblərə baş idarənin kubok, medal, fəxri fərman və hədiyyələri təqdim olunub. Sonda xatirə şəkli çəkdirilib. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.